Dereleyez. Yaman ağladırsan yuxularımda. Necə gözəl idin, ay dereleyez. Vətən məhəbbətli dastanlarımda sən sənən uğurlu boy dereleyez. Misri qılınç kimi basır qəlbimə. Sənsiz övladınam, vəfasız demə. Tarih ismət yazı əziz nəvəmə. Her-herdə çaldıran toy dərələyəz. Həsrətəm üzünə gör bir nə vaxtım. Sən azadlarım qoynunda yatan. Mənim əlim çatmır. Mənim əlim çatmır, sən altdan-altdan düşmənin gözünü oy dərələyəz. Bilirəm, kimsəsiz qəribsən qərib. Umduğum barları özgələr dərib. Bacarsan dövranla əl-ələ verib. Hər şeyi yoluna qoy, dərələyəz. Abaşı qartallı dumanlı dağlar, bizlərdən əmanət səndə qalanlar, səni millətimə düşmən olanlar, verdilər özgəyə pay, dərələyəz. Nə bilər qədrini büganə yadlar. Közlərin saxlar mı sönmüş ocaqlar. Basıb xəritəni uydurma adlar. Yazıb köhnələri yay, dərələyəz. Durnam, göyərçinim, qanlı köynəyim. Südəmər körpə tək zərif kövrəyim. 50 yumruq boyda edən ürəyim. Yaman qərib səyib oy dərələyəz. Kimsə öz başına gedərmi səndən? Köç etdik. Köç etdik, Qarabağ tutdu əlimdən. Bilmirəm, ayağım düşmədi, nədən? Sənə elədilər tay, dərələyəz. Dözməz qərib olsa insan vətəndə, bəlkə məzarlar da qalmır yerində. Ruhu qərar tutar ölənin səndə, məni də özündə say, dərələyəz. Niyə çarxı fələk dönmür tərsinə? Sönmüş bir kürəsən, dağılmış binə. Yanmış ürəklərə dözənmür sinə. Hələ də kəsilmir, vay, dərələyəz. Tayın bərabərin varmı turanda? Bir yanın dağlarda, biri aramda. Gözlərim çəkilmir bütöy olanda. Səni əks eyləyir, ay, dərələyəz. Aç bağlı qapını təslimin olum. Bir canlı kaman olum, mən simin olum. Günahkar bildinsə, nəsimin olum, qurbanam, qurbanam, dərimi soy, dərələyəz. Qurbanam, dərimi soy, dərələyəz.